Herkese selam dostlar, mən Rəddim və bu gün sizlərlə bərabər saat 5-də stand-off için bölüm 2-si indi gəlir. Saat 3-də stand-offun birinci bölümünü atmışdım. Çox az oradan səs gəlsə üzr istəyirəm artıq dərdidə. Saat 3-də də stand-offun birinci bölümünü atdım. Çox az görüntüləmə gəldi. Artıq 1-2 saatdir ki olub. Sizdən artıq da xahiş edirəm. İndi bu videoya baxanlar ona da baxsınlar və like atmağı, abunə olmağı da unutmayın bu videoya. İndi isə gəlin videomuza keçək. Oynaya basacağım. Birinci geri qayıdaq avtomatlardan. Box 1 paketimiz var. İndi açacaq paketimizi. Ah, tapanca gəlməsin. Tapanca gəldi. İndi isə görək bura izləmək qalmasın. İndi oynaya basıram. Takım ölümlü qarşılaşmaya bastıq. Training us tennis bir xəritədir. Getici xəritələri açacağım. Yəqin burada xəritələr desə açılır, səhv etmirəmsə. İndi isə başlayacağıq dövüşümüzə. İndi xodumda olun. Əla bir video olacaq məncə. Yani böyle düşünürüm. Yaxşı seçək. Realistleri. Silahlar gedək. Tüfeklerden AK-47'ni aldım. Dönem indi isə. Və birini öldürür başlayan kimi. Vurabilirim gedim de yaxşı. İsə biraz sakit dayandım, biraz konsentrasiya olmaq üçün. İkimiz də bir dəyirdik, bir şey çox gizləkdi. Heyecanlanım oynayanda çox. Allah öldürdük. Bunu da biz diyor onu öldürdük sebep. Çok geç, çok dönür, onu geç dönür. Ve indi ses gəlirsə, bir de gəlir dostlar, qaydın devam edəcəyik. Bəzi dostlar devam edirik. Əsas digərsə artıq da izlisindən yeni izləyirəm. Ax, vura bilmirəm. Əsas olmaz. Alındırdır. Oha, görmədim onu. Qalxdım ayağa. Abi üzvü dön dənə. Öldürdüm birin. Bax, hər birini mənki deyil. Bizimki deyil daha doğrusu.
de yanımda şey işkence diye bu oyun. Neyse tutmaz. Sahalarda yaşabileceği mi? Ne bundan mı gelmişti? Değildi. Öldüreceği, öldüreceği, onları öldüreceği. Ala. Geçti şaşırdı. Öldürdüm. Eyvah cedri yani. Bunu da öldürdüm. Oradan kalıyor. Bunu da öldürdük. Burada belki taramalı bir yani sen oynamalıyız. Ve galiba kazandık. 70-58. Tuttu onları. Coins, 10 coins. 10 coins, 3 coins. Ondan sonra kısımız iptal. Sonra statistikler. Sırıhtık da. Çıkmıyor. Tamam. Bunu çıkarak. Ben promo oyundan çıktım Yoksa necə? Neyse. Senin bir şeyleriniz var. Sen de yok şu an. İstifade edeyim. 20. Yani açabileceksin müddətdə. Zavir oha bundan hiç şeydi görürsün. Yürü. Karta zaz sesimi olur burada. Silah onu istiyorsa bağımız kızdır kutuyorsa onun video. Derler ses neyse. Burada ise indi ise silahlanma yarışı var. Yani onu da oynayaq. Silahlanma yarışı kənddədir. Tüm silahlarla öldürəm oyuncu kazanır. Tüm silahlarda öldürəm, silahlarda öldürəm. Hə, yəni bütün silahlardan istifadə edə bir nəfər tümsə öldürsə biz qazanırıq. Hə, bildim. Çox uzun sürəcək məncə. Yani bunlar istirəm. İndi isə 3 silahdan başladıq. Oha. Niye vurmadı ki bu? Allah birim burada. Ha bir gel buradan. Ne çıkmış? Aha ne bak. Öldürdüm. Buradan əla üzrəcəm. Öldürdüm onda. Görsün bura əla yeriymiş. Oha. Olaldı. Gördüm.
Dur tamam vardı. Onu görmedim. Oha oha. Ne öldürdüm. Ay dur. Avtomat öldürem bana bak avtomat. Ah düz düz şey eləyəm mənə götürə bilmirəm. Ayxı şeylə, avtomatla vapşə heç öldürmürəm də bunu. Yəni imkanı yoxdur. Kimsə gördü məni. Yox, yox, imkanı yoxdur yəni. Bacarmıram. Oha, oyun çox donur. Əla, öldürdük. Çox saç dayandım. Sniper'ını aldı məni. Yəni çətindir avtomatdan bəli öldürmə. Çox çətindir. Öldürdüm də öldürdüm. Öldürəsən. Yox, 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 yox. Əziz dostlar, bu çox çətindir. Və belə üçlə bir videonun sonuna gəldik. Bu videoya dedim ki, videonu bəndə 15 dəqiqdə çox sevinirəm. Abunə olmaqı unutmayın. Sağ olun, sağlamat qalın.